yiyirlər bunu. Müşbət varlıq burada başa alıb gedir. Qaçay ilə Məhəmməd Əli düzü qoşdular. Aşam olanda Qaçay deyir ki, nə varsın gedir. Əlin gedir, tara qəlbini qoyuram. Kanalımıza müraciət edən Ağdam rayon sakini Səfərov Elçin Zülfoğlu bildirir ki, ermənilər tərəfindən atılan mərmilər nəticəsində onun evi yararsız hala qalıb. Vətəndaşın adına isə onun imzası olmadan Məhəmməd Əli İmanov adlı şəxsin saxta sənədlər düzəltdiyini və Qaçay adlı şəxsin isə get hara müraciət edirsən et dediyini deyir. Şikayətçi deyir ki, onun evinə dəymiş ziyan tam ödənilməyib və ayrılmış pulların mənimsənildiyini bildirərək Ağdam rayonuna Dövlət Təhlükəsizlik Xidmətinin gəlib bu məsələni araşdırmasını ölkə başçısından xahiş edir. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev. Cənab prezident, sizdən xahiş edirəm. Mən Ağdam rayonundan Çalkənd sakini Səfərov Elçin Zülfoğlu. Cənab prezident, 2-ci Qarabağ müharibəsi zamanı 44 günlük müharibə nəticəsində dəmir yumruğunu işə saldınız. Ağdamdan getdiniz, çıxdınız Şuşaya. Dəmir yumruğu işə salaraq. Cənab prezident, sizdən xahiş edirəm ki, sizə dəfələrlə müraciət elədiyim buradan Qaçay adlı şəxs maddiyyə ki, 2 dənə prezidentə müraciət nəticəsində heç kim heç ediləyəsdə sakin nə qalacaq deyir. Məhəmməd Əli İmanov mənim ərazi nümayəndəm. Qaçayla birləşərək mənim sənətimi, güya mənim yazımla, yazı yazmışam ki, mənim evim təmir olunub, raziyam, Peçəz Davurovdur, Məhəmməd Əli İmanov. Bilmirəm burada, Ağdamda, rüşvətdən ruh başı alıb gedir, cənab prezident. Sizdən xahiş edirəm, mən 3 uşaqla qalmışam çöllərdə. Məhəmməd Əli İmanovla Qaçay adlı şəxs, familiyasını da bilmirəm, Qaçay adlı şəxs. Axşam ma deyir ki, sən o 2 dənə ünvanladığın görüntü ilə mənə hesab eləyə bilməyəsən. Heç bir şey dərman eləyə bilməyəsən. Cənab prezident, göstərişinizi vermişsiniz, evimə dəyən ziyan ödənilsin. Evimə nə dəyən ziyan ödənilməyir. 671 manat mənə gətirilər ki, kağızda. 671 manat pul var. Amma bu sənətdə Məhəmməd Əli Peçat vurub. Ya mən buradan yazmışam ki, raziyam evimlə görülən işdən. Amma mənim evimdə tam iş görülmüyor. Ay Məhəmməd Əli, sənin o yazdığın bu kağıza görə Qaçay ma indi deyir ki, sənin ərazi nümayəndən pesat vurur. Qaçay da deyir ki, get əlin hara qəlbidir qoyuraq. Nə qarəsən ma? Mən də kəsib oğlanım, cənab prezident. Mənim heç kimim yoxdur. Mənim sizdən başqa, birinci xanımdan başqa bu ölkədə heç kimim yoxdur. Bir dənə anam var. Kimin də yanına gitsən, birinin qohum əqrabası var, dayısı var, rəisi var, əmsi var, qohumu var. Cənab prezident, dəfələrlə sizə müraciət eləmişik, siz də göndərmişsiniz məktubu icra hakimiyyətinə ki, bu işlə maraqlanın, gedirik icra hakimiyyətinə, qabağımıza çıxırlar, deyirlər ki, biz bu işə baxmırıq. Gedin, bu işlə maraqlanan şirkətlər var, şirkətlərlə danışın. Nə tər bu şirkətlər, bu icra hakimiyyəti bu işə baxmır ki, icra hakimiyyətinin bizə təyin etdiyi mexanizatoru qutarmış Məhəmməd Əli İmanov mənim kağızıma qanunsuz olaraq peçat vurur. Qanunsuz olaraq peçat vurur. Nətər bu mənim icra hakimiyyətim bu evlərə baxmır. Harada var, hara baxır bəs bunlar? Hara baxır, cənab prezident? Sizin göstərin, siz deyirsiniz ki, mənə bir siqnal verin. Vətəndaş mənə bir siqnal versin. Siz deyirsiniz ki, məmurlar vətəndaşın yanında olsun. Valla bizim məmurlarımız, bu Ağdamın məmurları, Ağdam vətəndaşının qabağında. Sizdən başqa bizim yanımızda heç kim yox. İndi də dəmir yumruğu işə salın. Bizim bu içimizdə olan belə, onun kimi rüşvət xorları içimizdən təmizləyin, sizdən xahiş edirəm, cənab prezident. Valla bizim bu çıxışımdan sonra ola bilər ki, mənə aparıb 15 sütkə salarlar içəri ki, siz, mən dövlətə qarşı çıxmıram. Mənim nəsilim, köküm, sizə həməşə, neçə dəfə seçilmişsiniz sizə prezident. Həməşə də peçatlı, kağızlı, sənədli, sübutlu, qol çəkərək sizin seçkinizdə iştirak eləmiş. Sizin sərəncamınızla ayrılan pulları, evimizə ayrılan pulları deyirik ki, bizim cənab prezident evimizə pul ayırır. Həmən pulun miqdarında işimizi görmür. Bunlar da bizim evin işini görmürlər, cənab prezident. Yiyirlər bunu. Müşbətvarlıq burada baş alıb gedir. Bir də ki, bunu gətirib Qaçayla Məhəmməd Əli düzü qoşdular. Aşam olanda Qaçay deyir ki, nə varsın gedir, əlin gedir, hara qəlbini qoyuram. Valla mən Qaçayla, mən kiməm ki, mən kəsib oğlanam, mən Qaçayın altında kreslo,
Mənim altında elə taktist oldu. Taktist oldu. Demirdi taktist oldu. Valla mən kaçana kəllə kəlləyə gələnmərəm. Mənim sizdən başqa cənab prezident. Heç bir arka dayağım yoxdur. Xahiş edirəm. Özünüz DTF-ni göndərin Ağdam rayonuna. Ağdam rayonuna. Gəlsinlər bu sənəti araçsınlar. Mənim yerimə yalan danışıramca boynum qıldı, qıldan incədir.